Ustad dedikdə kimin adlarını çəkə bilərsiniz? Belə deyək, inqilab elədim. Yenidən səhnəyə qayıtdım. Mən ona xəyanət etmədim. Yetmiş yaşı geridə qoydunuz. Nə deyir sizə bu rəqəmlər? Mən bu uzun illərdə, bu sənətdə bir şey eləyə bildimmi? Allı güllü, bəzəhli, büzəhli söz söhbətləri sevən deyiləm. Bu nə idi mən oxudum? Qürur duyuram ki, mən tarizənəm. Azərbaycan bayrağıdır bu... Ən doğrusu 6 iyun saat 14-də.